Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Masallı rayonunda yetkinlik yaşına çatmayan əmisi qızını qaçıran şəxs cinayət məsuliyyətinə cəlb edilib. Məlumata görə, rayon məhkəməsinin hökmü ilə 2000-ci il təvəllüdlü Samir Samirov qeydəki açıq şərtidir, Cinayət Məcəlləsinin 152 və 177-ci 16 yaşına çatmayan şəxslə cinsi əlaqədə olma və oğurluq maddələr təqsirli bilinib. Qeyd edilib ki, Samir 15 yaşlı əmisi qızına onunla evlənəcəyini deyərək birgə qaçmağı təklif edib. O qızı Bakıya qaçıracağını desə də, Masallıda başqa qohumunun evinə aparıb və əxlaqsız hərəkətlər edib. Hadisə barədə polisə məlumat verdikdən sonra yeniyetmənin əmisi oğlu Samir tərəfindən qaçırıldığı müəyyənləşib. Gənc oğlanın əvvəllər də məhkum olunduğu, eləcə də həmin ərəfədə oğurluq cinayəti törətdiyi üzə çıxıb. Məhkəmədə Samir Samirovun əmisi ona ağır cəza verilməsini tələb edib. Samir isə əməlindən peşman olduğunu deyib. Masallı rayon məhkəməsinin hökmü ilə Samir Samirova 4 il 6 ay həbs cəzası verilib.